Salam. Prezident İlham Əliyevin Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər sərəncamında yer alan təmiz ətraf mühit və yaşıl artım ölkəsinin əhəmiyyəti haqqında danışacaq. Müsahibim Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasət Şöbəsinin müdürü Rasim Səttarzadədir. Rasim, xoş gəlmisiniz. Çox sağ olun. Rasim, təmiz ətraf mühit və yaşıl artım ölkəsi dedikdə, bugün bu mövzuda vəziyyət necədir? Ümumiyyətlə ondan başlayaq ki, çox vacib bir sənəd imzalanıb ölkə başçısı tərəfindən və bu sənədlə yaxın 10 il üçün təkcə ekoloji sahədə deyil, yəni ətraf mühit istiqaməti deyil, bütün istiqamətlər üzrə ölkənin prioritetləri müəyyənləşdirilib və həmin sərəncamla da o cümlədən deyək, yaxın 5 il üçün, yəni birinci 5 il üçün strategiyanın hazırlanması tapşırılıb. Sözsüz ki, bu strategiya çərçivəsində artıq həmin prioritetlərə çatmaq üçün nə tələb olunur, yəni nə hər bir aidiyyəti qurum tərəfindən hansı tədbirlər həyata keçirilməlidir ki, buna çataq, artıq orada öz əksini tapacaq. Yəni bunların hamısı, deyək ki, ölkə rəhbərinin bu məsələlərə diqqətinin sayəsindədir. Siz əgər o sənədə tam oxusanız, görəcəksiniz ki, orada digər bəndlərdə də ekologiya aid 5-ci prioritetdir. Bəli. Amma ki, o biri prioritetlərdə də ətraf məsələlərinin gözlənilməsi nöqtəyi nəzərindən çox vacib məqamlar var. Demək olar ki, elə ardıcıllıqla gəlir, hamısı da bir-birinə bağlıdır. Bəli, mən düşünürəm ki, 5-ci bənddən əvvəl mütləq 4-cü bənddəki mövzu olmalı idi ki, oradan da onun davamı kimi 5-ci bənd gəlsin. Sözsüz, yəni bu özdə bu sırf deyək ki, ölkəmizin, dünyamızın transformasiyası 30-cu ilədək dayanıqlı inkişaf perspektivləri, dayanıqlı inkişaf məqsədləri o BMT-nin həmin sənədinə tam, yəni o sənəd çərçivəsində də üzərimizə düşən öhdəliklərinin yerinə yetirilməsinə də yardımcı olan bir sənəddir. Yəni ki, tam onunla üzlaşan, yəni oradakı 17 davamlı inkişaf məqsədi tam şəkildə buradakı 5 prioritetdə öz əksini tapıbdır. Və o cümlədən də burada xüsusi diqqət yetirilir, diqqət etdiniz ki, 4-cü bənddə deməli, işğaldan azad olunmuş ərazilərin bərpası, qayıdış nöqtəyi nəzərindən, yəni bütün bu proseslərin bilavasitə ora diqqət yetirilməsi ilə bağlıdır və ümumiyyətlə dayanıqlı inkişaf məfhumunda sözsüz ki, 3 komponentin deyək, iqtisadiyyat, sosial məsələlər və ekoloji məsələlərin vəhdət təşkil etməsidir. Bu sənəddə də bilavasitə dəqiq qeyd olunur ki, iqtisadi inkişafla ətraf məsələlərinin balansda saxlanılması, yəni ki, bilirsiniz ki, iqtisadi inkişaf, yəni istənilən halda ətraf mühitə müəyyən təsirlər edir. Sadəcə olaraq onu balansda saxlamaq, onu minimumləndirmək üçün burada həmin bəndlər qeyd olunubdur. Yəni, ümumiyyətlə ətraf mühitdən danışsaq, bu ətraf mühit prioritetindən danışsaq, burada bütün məsələlər, yəni iqtisadi inkişafın və demoqrafiyanın, demoqrafik artımın, sonra burada qeyd olunub qlobal iqlim dəyişməli problemlərinin, yəni risklərin yaxın 10 ildə gözlənilən deyək, təsirlərini də nəzərə alaraq inkişaf konsepsiyası kimi dəyərləndirmək olar sənədi. Bir də Rasim əm, bu prioritet daxilində strateji dövrdə aşağıdakı iki məqsəd xüsusi vurğulanıbdır. Yüksək keyfiyyətli ekoloji mühit və yaşıl enerji məkanı. Mən istəyərdim bunları hissə-hissə incəliyək. Təbii ki, mən sərəncamla tanışam, oxumuşam, amma efir tamaşaçılarımız var ki, hansı ki onlar bunu sizin dilinizdən daha xırdalığına kimi eşitmək istəyirlər. Birinci başlayaq istəyirsiniz, yüksək keyfiyyətli ekoloji mühit. Yəni ki, istənilən halda burada da ümumiyyətlə bütün sənəd insana sosial yönümlüdür, insana yönümlüdür. Eyni zamanda biz vətəndaşların üzərinə bu ilk, yəni 10 illikdə, növbət 10 illikdə hansı məsuliyyətlər sözsüz, düşür, onları da xüsusi vurgulayan. Sözsüz, yəni ictimaiyyətin iştirakı. Sözsüz ki, bunların hamısını deyək, buna çatmaq üçün bütün deyək, ictimaiyyət nümayəndələrinin dövlət qurumları da, elm sektoru da, qeyri-hökumət təşkilatları da, ictimai qurumlarında burada bilavasitə rolu var. Onların birgə çalışmasına son dərəcə yəni ki ehtiyac var. Ona görə də birincisini götürsək, deyək ki, yüksək keyfiyyətli ekoloji mühit. Yəni ki, yenə də bayaq dedim ki, insanlara yönəlib. Yəni ki, insanların təbiz, təmiyi mühitdə yaşamaq, deyək ki, yaşamaq hüquqlarının təmin olunması. Yəni, bura daxildir müxtəlif ətraf mühit komponentləri nöqtə nəzərindən atmosfer havasının çirklənməsinin azaldılmasıdır. Burada da o dəqiqə keçmək olar, deyək, o cümlədən də ekoloji cəhətdən təmiz avtonəqliyyat vasitələrinin istifadə orada qeyd olunub. Yəni ki, bunun sonra iqlim dəyişmələrinə təsir edən digər
çirklənmə və iqlim istilik effekti yaradan qaz dolantıların, o emisiyaların azaldılması məsələləri, yaşıllaşdırmanı əsas məqam kimi burada vurulub, yəni insan yaşıl mühitdə. Burada yaşıllaşdırmanı hətta mən ümumiyyətlə yaşıl sözündən istifadə, yəni hər şeyin yaşıllaşdırılması təkcə ağac əkməklə yox. Yəni bu biraz mərkəzdə, yəni Bakıda daha az rast gəlinən bir şeydir. Yaşıl, yəni burada vurğulanır da ümumi məqsədlə ölkədə ümumi ərazidə yaşıllıqların payı artırılmalıdır. Söz. Yəni biz təbii ki şəhərdən kənarda, bölgələrimizdə, rayonlarımızda daha çox təbii ki canlı təbiətin şahidi oluruq, yaşıllaşmanın şahidi oluruq, amma şəhər mühitində biraz bu daha çətin olur. Mən düşünürəm ki elə bu strateji baxımından da şəhər vəziyyəti bu daha çətin, biraz yəni çox iş aparacaq bu. Sözsüz, birincisi onu qeyd edeyim ki, burada sırf bəndlərdən, prioritetlərdən biridir də şəhər və kənd ərazilərinin balanslaşmış inkişafıdır. O cümlədən siz diqqət etdiyiniz məsələ coğrafi və iqlim şəraitindən asılı olaraq hansısa bir ərazidə daha az, hansısa ərazidə daha çox yaşıllığın olmasından söhbət gedir. Sözsüz ki, bizim prioritetimiz əsasən böyük şəhərlərdə, xüsusilə də Bakı şəhərində, Abşeron yarımadasında yaşıllıqların sahəsinin ümumi sahəyə faizdə artımını nəzərdə tuturuq. Bununla bağlı Ekoloji və Təbii Sərvətlər Naziri tərəfindən və onun müvafiq səhmdar cəmiyyəti tərəfindən yaşıllaşdırma layihələri həyata keçirilir. Müasir yaşıllaşdırma, o cümlədən sudan effektiv qənaətli istifadə edən damcılı suvarma sistemləri qurulmaqla və s. Və eyni zamanda da meşələrin müxtəlif regionlarda meşələrin sahələrinin artırılması, meşələrin bərpa olunması sahəsində də işlər nəzərdə tutulub və indi hazırda həyata keçirilir. Lakin gələn növbəti 10 il üçün də strateji olaraq o məsələlər öz həllini tapır. Yaşıl enerji məkanı. Biraz da istəyərdim bu haqda danışaq. Burada o barədə konkret bir neçə istiqamət qeyd olunubdur. O cümlədən də birini bayaq qeyd etdik. Bura daxildir həm enerjidən qənaətlə istifadə etmək. Bəli. Sənəddə bir neçə dəfə qeyd olunub, yaşıl texnologiyalardan istifadə etmək, müasir üsullardan istifadə etmək, hansı ki, tullantıların azaldılmasına gətirib çıxarır. O cümlədən enerji istehlakında ətraf mühitdə dost olan mənbələrdən, yəni alternativ enerji mənbələrindən, külək, bio, günəş və s. termal sular və s. bu cür alternativ mənbələrdən istifadə etmək, yəni yaşıl enerji. O cümlədən bayaq qeyd etdiyimiz kimi təmiz avtomobillərdən, yəni ekoloji cəhətdən təmiz elektromobil və yaxud hibrid avtomobillərdən istifadə. Bura müxtəlif ölkənin enerji istehsalında, siz bilirsiniz bizdə bu dəqiqə alternativ enerjinin inkişafı ilə bağlı müxtəlif layihələr həyata keçirir. O cümlədən təxminən bir il bundan qabaq cənab prezident tərəfindən imzalanmış sərəncam bula iki həm külək, həm günəş alternativ enerji mənbəyindən istifadə ilə 400 megavatdan yuxarı güclərin bu yaxın 1-2 ildə qurulması gözlənilir və bu sayədə o cümlədən su enerjisindən istifadə etməklə elektrik enerjisinin alınması, o cümlədən kiçik çaylarda bizim bugün perspektivlərimiz var. İşğaldan azılmış ərazilərdə bizim çoxlu çaylarımız var, dağ çaylarımız var. O çayların resurslarından istifadə edərək təmiz enerji alıb istehlak etmək və s. Yəni bütün bunlar hamısı o cümlədən istənilən iqtisadiyyatın sahəsində yaşıl texnologiyaların istifadə. Yəni ki, az tullantılı texnologiyadan həmin tullantıların idarə olunması hesabına, onlardan təkrar emal olub, təkrar istifadə hesabına, tullantıların azaldılması hesabına və s. Yəni, bütün bunlar həmin siz dediyiniz məhvuma gətirib çıxarır ki, bu istiqamətdə də yaxın 10 il üçün bu prioritet olaraq seçilibdir. Yeri gəlmişkən, Rasim əmim, işğaldan azad olunan ərazilərdə nazirliyin hər hansı bir monitoringi mi deyim, tədbir mi deyim, nəyisə tanışlıq filan keçirilib, yəni ora bir dəstək heç olmasa cəlb olunubdur, tanış olublar orayla. Sözsüz. Çünki biz sizin əməkdaşlarla təbii ki, ilk vaxtlarda yəni vətən müharibəsinin qələbəsindən sonra yəni danışırdıq bu barədə, onlar deyirdilər ki, müəyyən bir tədbirlər görüləcək. İli yeri gəlmişkən sualı vermək istədim ki, məlumatımız olsun ki, heç olmasa bir qrup ayrılıbmı oraya üçün, tanış oldularmı oradakı vəziyyətlə?
Bəli, qrup ayrılıb imkan daxilində demək olar ki, bütün ərazilərdə. Çünki orayla tanışlıq bu sərəncam üçün də çox önəmlidir, yəni orada görüləcək işlər. Sözsüz, yəni ki, siz dediniz, deməli, işğaldan azılmış ərazilərdəki fəaliyyətin planlaşdırılması üçün, proqramların hazırlanması üçün yerli şəraitlə yaxından tanış olmaq, dəqiq məlumatlı olmaq çox vacibdir, tamamilə düzgün buyurursunuz. Və Ekologiya Təhlükəsizlik Nazirliyində deyək ki, müvafiq nümayəndələri monitorinqlər keçirir, müxtəlif deyək, ətraf mühitlə bağlı məlumatların toplanması üçün hər bir istiqamət üzrə deyək ki, atmosfer havasının, su ehtiyatlarının vəziyyəti ilə bağlı, meşələrin vəziyyəti ilə bağlı bizim orada xüsusi mühafizə olan təbiət ərazilərimiz var. Təxminən 43 min hektardan yuxarı ərazisi olan onlardakı vəziyyətlə bağlı, onların özünün vəziyyəti, meşə sahələrinin vəziyyəti, flora və fauna vəziyyəti ilə bağlı, dəymiş ziyanın ilkin deyək ki, dəyərləndirilməsi üçün işlər aparılır. Bütün bunlar bizə imkan verəcək ki, bərpa, ekoloji bərpa həmin ərazilərdə aparacaq, ekoloji bərpa tədbirlərini planlaşdırıb proqramların hazırlanmasına yardımcı olacaq. Bir də Rasim əmin, misal üçün nəzərə alsaq ki, bugün dünyada qlobal iqlim dəyişikliyi baş verir də. Yəni biz bəhbəhlə gedib gəzdiyimiz bütün bu xarici dövlətlərdə gördüyümüz o təbiət, meşələr, çaylar, yəni biz görürük ki, artıq iqlim dəyişikliyi bütün bu gözəlliklərə də hardasa üst təsir. Təbii ki, bu insanlardan asılı olan bir durum deyil. Biz təbiətdən danışırıq, canlı olan hadisələrdən danışırıq. Hansısa bir meşə yanğınları olur, yəni bu bir insandan asılı məsələ deyil. Hansısa bir daşqınlar olur, sel olur. Yəni bütün bunları nəzərə alsaq, nəzarət etmək, bu məsələləri daha yaxşı əldə saxlamaq məsələsi biraz çətinləşir də. Bundan bağlı nə tədbirlər görülür Azərbaycanda? Ümumiyyətlə iqlim dəyişmələri. Yəni biz hər hansı bir təbii fəlakəti indi deyə bilmərik. Bunun olması hardasa bizə anormal görünsə də normal bir şeydir, təbii bir hadisədir. Ümumiyyətlə bununla bağlı nəzarət necədir yəni? Ümumiyyətlə, birinci ona deyək ki, qlobal iqlim dəyişmələri bu tək təbii hadisə deyil. Bu, yəni, insanın təsiri nəticəsində əmələ gələn hadisələrdir. Hətta. Yəni, bəli, iş ondadır ki, iqlim dəyişmələrinə gətirib çıxaran amil istixana qazlarının, emisiyalarının artmasıdır. O da artma sənayenin inkişafı ilə digər təsərrüfat fəaliyyəti nəticəsində yaranan tullantılardır. Buna görə də bütün ölkələr həmin tullantıların azaldılması və bununla da iqlimə təsirlərin azaldılması istiqamətində öhdəliklər götürüb müəyyən işlər görürlər. Azərbaycan da o cümlədən Paris sazişi ilə deyək, təsdiq olunmuş milli səviyyədə üzərimizə götürdüyümüz müxtəlif deyək, planları yerinə yetirməyə çalışırıq. O cümlədən siz dediyiniz iqlim dəyişməsi gətirib çıxarıb ki, təbii hadisələrin baş verməsi daha tez-tez olur. Bəli. Və eyni zamanda onların miqyası da daha artıq olur, daha tez-tez və daha ciddi deyək, məqamlara gətirib çıxarır. Ona görə də burada da deyək, erkən xəbərdarlıq sisteminin yaradılması əsas rol oynayır. Siz dediniz ki, biz hardan bilək haçan olacaq. Erkən xəbərdar sistemi sizə müəyyən vaxt əvvəlcədən müəyyən deyək, vəziyyəti analiz edib ssenari yazmaqla müşahidələrin nəticələrini analiz etməklə imkan verir. Misal üçün, biz indi erkən xəbərdarlıq sisteminin təkmilləşdirilməsi üzrə son 2 ildə çox aktiv iş aparırıq. Yəni, xüsusi texnologiyalar, müasir texnologiyalara söykənmiş müasir cihazlarla təminat edirik hidrometeoloji sistemimizi və o bizə imkan verəcək ki, iqlimin təsiri nəticəsində əmələ gələn sizin dediyiniz o təbii hadisələrin əvvəlcədən deyək ki, erkən xəbərdarlıq etməklə onların fəsadlarının azaldılmasına nail ola bilək. Rasim əm, sərəncam
2 fevral tarixində qüvvəyə mindi. Sırağa göndərir. Bəli. Sərəncamla təbii ki, nazirlik də tanış olduqdan sonra, məlumatlı olduqdan sonra, təbii ki, nazirliyin də içərisində müəyyən bir toplantılar keçirilir və təkliflər hazırlanır. Hansı qurumlarla əməkdaşlıq olunacaq növbəti 10 illikdə işlərin görülməsi üçün, yüksək nəticələr əldə etmək üçün nələcə? İstərdim biraz da bu haqda danışasınız. Bəli, bu bilirsiniz, belə sənədlərin qəbul olunması çox önəmli bir günlərdir. O günləri sayıb, ancaq sayıb götürmək olar ki, il ərzində nə? Yəni ki, bu sənəd təsdiq olunan kimi o sənədlə sözsüz ki, nazirliklə tanış oldu və artıq bununla bağlı Ekologiya və Təbiət Nazirinin yanında geniş müzakirələr keçirildi. Bütün bizim müvafiq qurumlarımızın, struktur bölmələrimizin rəhbərlərinin iştirakı ilə və müvafiq tapşırıqlar verildi. Sözsüz ki, biz həmin prioritetlərə çatmaq üçün yaxın 10 ildə və ilkin olaraq yaxın 21-25-ci illərdə artıq istiqamətlərimizi deyək ki, baxmışıq. O istiqamətlər üzrə yaxın zamanda həyata keçirəcəyimiz tədbirləri deməli biz indi hazırlayırıq. Bu tədbirlər deyək ki, həm icrası ilə bağlı müvafiq məlumatları özündə əks etdirəcək, həm də müvafiq qrafiklər orada olacaq və s. Yəni ki, biz müvafiq qurumlarınla bir yerdə bu strategiyanın hazırlanmasında yaxında iştirak edəcək və düşünürəm ki, həm elm sektorunun, həm qeyri-hökumət təşkilatlarının, ictimaiyyətin bu prosesə cəlb olunmasını təmin edəcək. Təşəkkür edirəm. Düşünürəm ki, bugün artıq Azərbaycan bütövdür, tamdır. Burada 80% torpaqlardan söhbət getmir, artıq 100% torpaqlardan söhbət gedir. Ona görə də növbəti 10 illikdə hələ bizi çox işlər gözləyir. Uğurlar arzu edirəm Rasiməm gəldiyiniz üçün. Və qeyd edim ki, studiyada qonağım Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasət Şöbəsinin müdiri Rasim müəllim Səttarzadə idi və biz Rasim müəllimlə Prezident İlham Əliyevin Azərbaycan 2030 iqtisadi, sosial-iqtisadi inkişafa dair milli prioritetlər bəndinin 5-ci bəndindən söhbət edirdik. Təbii ki, bu 5-ci bənd təmiz ətraf mühit və yaşıl artım ölkəsi mövzusundaydı. Ona görə də düşünürəm ki, bu növbəti 10 illikdə təkcə dövlət işçiləri deyil də hər bir vətəndaşın üzərinə böyük bir məsuliyyət düşür. Ən azından maşınınızdan, evinizin eyvanınızdan atdığınız zibili belə bayrağa atırsınızsa, düşünün ki, siz nə qədər ziyan verirsiniz yəni bizim ekologiyamıza. Ona görə də düşünürəm ki, hər bir vətəndaş bu mövzuda məsuliyyətli olmalıdır. Sağ olun, salamat qalın, gözünüz realda olsun.